Salamuşular. Bugünkü ə, izah eləyəcəyimiz əsas məsələ lay feili və də lay feilinin fərqidir. Bir də ki rise-la rose feili. İlk olaraq baxırıq nəyə? Lay də bir də lay feillərinin fərqinə baxmaq lazımdır və ilk öncə mənalarına baxaq və ikinci, üçüncü formada feilin ikinci, üçüncü forması necə işlənir olaraq baxaq. Lay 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 uzanmaq və ya yerləşmək mənasında işlənir. Yadda saxlayırıq. Bu təsirsiz feldir. Özündən sonra tamamlıq işlənməz. Oldu? Yəni özündən sonra tamamlıq işlədə bilmirik. Sonra daha sonra var lay feili. Lay laid laid. Və bu şəkildə olacaqdı. Lay laid laid. Və bu da qoymaq felidir. Tamamlıq işlənir. Təsirli feldir. Özündən sonra tamamlıq tələb edir. Bir daha deyim. Lie, lay, lay, layin bu təsirsiz feldir. Bir dənə nəyə çaşmaq lazımdır deyir. Məsələn, ikinci forması var. V2 forması var felin. Bu ikinci forması yadda saxlayın ki, e, məsələn, lie feili ikinci forması laydı. Bu lay for felin birinci forması nədir? E, laydı. Yəni ikinci forması laydı. Sonra baxaq burada işlənməyə. Məsələn, lie baxırı uşaqlar lie zebuk olmaz. Çünki align-in mənası var, yerləşmək, bir də uzanmaq mənası var. To lie on the sofa nə olar? Divanda uzanmaq. Bir də şey, to lay on the sofa olmaz. Çünki özündən sonra nə olar? Tamamlıq tələb edir, tələb edir. To lay the book kitabı qoymaq mənasında işlənir. Bundan başqa başqa cür nə deyə bilərik? Başqa cümlədə izah eləsək. Məsəl üçün deyirik ki, did Did he yazırıq nə? Uh, lay the book və ya başqa bir şey yazaq. Lay the phone. Onda bir de yazırıq. Did he lay the phone? bu life diye yazılan. Bu belə. Şöyle didnən sual verəndə, ümumiyyətlə dazla duynanda, duyla da, didnə də sual verəndə mütləq feilin birinci forması olur. Normalde did hansı zamanda, keçmiş zamanda, ama keçmiş sadece zamanı belə qayıdı var. Didnən sual verəndə sual inkarda ne olur? V2 V1-ə e Bu da ki yine feilin birinci forması da Oldu. Yani bu da birinci formadır lay. Bu da lay birinci formadır. Və Ona görə baxmaq lazımdı. Bax, nəyə görə deyirəm? Baxın, lay felinin birinci formasına görə görsəm, məsələn, lay ikinci formada nədir? Yəni layın ikinci forması düzdürmü? Uzanmaq, yerləşmək mənası var. Layın ikinci forması nədir? Laiddir. Onda indi biz did ilə sual verəndə normalda məsələn, he laid olur, amma sual verəndə olur lay olur. Məsələn, he lay olur təsdiqidə amma sual verəndən olur he lie olur. Yəni did he lie və ya he didn't lie bu şəkildə olur. İndi nəyə baxmaq lazımdır? Yəni məsələ nədir uşaqlar? Did ilə sual verəndə ikinci forma qayıdır birinci formaya. Bir daha deyirəm. Did ilə duynan dazın sual verəndə həmişə feilin birinci forması olmalıdır. Və feilin birinci forması lay feilinin birinci forması. Bəlkə burada var idi. Baxırıq. Lay feilinin birinci forması yenə qoymaq mənasındadır live felini yenə did ilə sual verəndə nə olur? V2 V1-ə qayıdır. Live felinin birinci forması nə olacaq? Uzanmaq, yerləşmək mənasında var. Demək ki, burada özündən sonra baxın phone gəlir. Phone sözü telefon, yəni telefonun qısaldılmış forması. Phone telefon deməkdir. Özündən sonra tamamlıq gəlibdi. Oldu? Yaxşı, tamamlıq işlənən hansı idi? Live deyil, nə olacaqdı? Lay, yəni bu olmaz. Oğla bu olmaz. Lay yəni. he did he lay the phone o telefonu qoydu deyir ki stolun üstünə qoydu bu mənada işlədə bilər. Amma lay olmaz çünki o telefonu uzanda olmaz axı və ya yerləşdi olmaz. Çünki özündən sonra tamamlıq gəlmir. Məsələn nədir uşaqlar? Yəni lay li yazılan nə olacaqdı uzanmaq, yerləşmək mənası var lay yazılan qoymaq mənası var. Sualda biraz çaşdıra bilər, amma yada saxlayın, di, do ilə, daz ilə, did ilə sual versə, yenə ancaq feilin birinci forması olur. Layin elə birinci forması qoymaq mənasında, layin birinci forması uzanmaq mənasında olur. Ancaq ikinci forma olsaydı, məsəl üçün deyirəm ki, başqa bir cümlə yazaq. He lays at home. Onda Vaq sonunda, sonunda s yoxdursa, demək ki bu ikinci formadır. Nəyin ikinci forması olar? Live felinin. Bax bu live felinin ikinci forması nədir? Olacaqdı lay. Bir də deyirəm ki, he lays. Üçüncü şəxsin təkində indiki zamanda felin sonuna nə yazırıq? S. He lays the phone. Artıq üçüncü şəxsin təkində felin sonuna s olduğuna görə buna deyirik felin birinci forması. Görürsüz? is olmadığına görə bu line ikinci formasıdır. S olduğuna görə bu lay felinin elə birinci formasıdır. Yenə tamamlıq gəlir. O telefonu uzandır olmaz. Demək ki bu doğru deyil. Nə olarsa bu doğrudur. O telefonu qoydu deməkdir. Yəni biraz sual inkarı çaşdıra bilər. Baxın sualda olsa birinci formalar işlənin yalnız. Demək ki lay felindən sonra tamamlıq gələ bilər. Laydan yox. Bir də ki təsdiqdə isə onun da s varsa bu go makfi idi. S yoxdursa demək ki, live feilinin ikinci forması, yəni uzanmaq mənasında işlənmiş olur. Sonra başqa hansı feillər var bilə çaşdıra bilən? Rise feili var. Bax, rise, rose, risen. Qalxmaq deməkdir. Tamamlıq işlənmir, özdənsiz feildir. Raise, raised, raised. Qaldırmaq felidir. İndi baxaq. To rise. Bu nə oldu? Qalxmaq fel uşaqlar. Yəni ki, tamamlıq işləmir. Rise bax, rise yazılan qalxmaqdır, rise yazılan qaldırmaqdır. Birincidən sonra tamamlıq gəlmir, ikincidən sonra mütləq tamamlıq işlənir ki, təsirlə feildir. İndi baxaq. Rise the curtain. Bax, pərdəni qalxmaq ola bilər. Xeyr. Pərdəni qaldıra bilər, yəni qaldırmaqla bilər. Amma to rise from the seat, stuldan, yəni oturacaqdan qalxmaq. Bu doğrudur. Oturacaqdan qalxmaq deməkdir ki, Bu doğrudur. Sonra to raise. Raise felində eee tamamlıq işlədə bilər. Stulu, yəni stulu qaldırmaq, oldu oturacağı və ya stulu qaldırmaq doğrudur. Birinci doğru, çünki tamamlıq işlədə bilər. Bir də deyirəm ki, to raise eee qəlbdə qaldırmaq. Qəlbdə qaldırmaq, qəlbdə qalxa bilər, nə qalxar, yerə çıxa bilər, günəş qalxa bilər. Ona görə Birinci yanlış nə gəlməlidir? Tamamlıq işlənməlidir. Raise yazılandan sonra. Məsələn, başqa cümlədə baxaq. The sun rises in the west in the east. Günəş şərqdə çıxır, sets in the west qərbdə batır. Demək ki, rises felindən sonra tamamlıq olmaz. Oldu, zərf ola bilər yeri zərf ola bilər. Amma he raised qaldırmaq felidirsə özündən sonra tamamlıq işlənir ki, burada tamamlıq nədir? Fallen apple-dır. O yerə düşmüş almanı qaldırdı belə işlənir. Yenə deyirəm, şəhər qısa özet formalı bir raise, rose, risen qalxmaqdır, özü tamamlıq işlənmir, təsirsiz feldir. Raise, raised, raise qaldırmaqdır, özündən sonra tamamlıq tələb edir. Sonra lie, lay, lain uzanmaq və ya yerləşmək felidir, təsirsiz feldir, tamamlıq işlənmir. Lay, laid, laid qalmaq felidir. Sualda do ilə, did ilə, does ilə sual versə, inkarı da olsa, demək ki, bu artıq belə deyək ə lay yazılsa demək ki bu lay fel, yəni lay yazılacaqdır. Bu ikinci forma deyil, birinci formasıdır. Çünki di, da, du ilə də sual versə, felin birinci formasını yazmalıyıq və ona görə lay yın ikinci forması deyil, birinci formasıdır. Qoymaq mənasında tamamlıq işlənə bilər. Nə oldu? Amma təsdiq formasında belə deyirik. Nə olacaqdır? Təsdiqdə s varsa bu oymaq felində s yoxdusa layın ikinci forması uzanmaq yerləşmək. Bir də uşaqlar yadda saxlayırıq, başqa hansı lay var? Bu lay mehnəsi var. Yalan danışmaq. Danışmaq. Bundan sonra tamamlıq gələ bilər. Məsələn, to lay to somebody. Some sizini yazaram vade. Ki məsəl yalan danışmaq bu doğrudur. Oldu yalan bu qaydalı feillər. Oldu lie, lied, ed lie, ilə olur. 2-ci, e, 3-cü forması. Oldu, yəni bununla qarışdırmayın, amma bu biri lie qaydasız feildir. Lie, lay, layin uzanmaq, yerləşmək deməkdir. Bu dedik.